Onu da bildirmeliyim ki, islahatlara karşı bugün iktidarda olan bazıları da çıkış edirlər. Onların şəxsi maraqlarına bu islahatlar toxunur. Onlar hər vəclə bizim işimizə əngəl törədmək istəyirlər. İslahatlara meyilli olan, yeni təfəkkürə malik olan kadrları qaralayırlar. O cümlədən mətbuatda və mətbuat bir növ daxili mübarizə növünə çevrilir. Bu dözülməzdir. Mən indi dərinə getmək istəmirəm. Amma bildirməliyəm, bu dözülməzdir. Bir hökumət üzvləri digər hökumət üzvləri tərəfindən şantaj edilir. Onlar ləkələnir. Onların apardığı islahatlar, hansılar ki prezident onlara tapşırır, onlara kölgə salınır. Dözülməz vəziyyətdir. Əgər kimsə hesab edir ki, biz bununla barışmalıyıq, səhv edir. Ona görə islahatlara alternativ yoxdur. Kim bu yolun yolcusudursa, əlbəttə işləyəcək. Amma kim buna qarşı çıxır və altdan-altdan bizim işimizə mani olmaq istəyir, əlbəttə ki, belə adamlarla biz bir yolun yolcusu ola bilmərik. Ona görə